Əziz tamaşaçılar, gördüyünüz bax bu ərazidə Kərimovlar ailəsinə də məxsus torpaq ərazisində gedən tikintidir. Mən Kərimov, Bala Kərim Məhəmmədoğlu, Sabir, Şamaxı rayon Sabir qəsəbə sakini. Bala Kərim bəy, sizin bəli. Probleminiz var. Bəli. Əmlak məsələsi ilə bağlı. Və mən istərdim ki, probleminizi daha geniş, ətraflı şəkildə bildirəsiz və ən azından biz ilə efir vasitəsilə həmin o problemi həm bizim dəyərli tamaşaçılarımıza, həm də ki, aidiyyət qurumlara, rəsmi qurumlara çatdıraq. Buyurun, sizi narahat edən problem nədir? Bizi narahat edən problem əsas torpaqla bağlıdır. Amma bizdə 2010-cu ildə islahat zamanı bizə pay torpağından 24 sot çıxmaq şərti ilə ev tikmək üçün 12 sot torpaq ayrılmışdı mənim oğlumun adına. 2010-cu ildə katastrolar paylanırıb 2010-cu ilin 2-ci fevralında. Mən də 2011-də müraciət eləmişəm daşınmaz əmlaka. Mənə imtina verib ki, torpaqları üst-üstə düşür. Məndən sonra 2012-ci ildə mən 2011-in iyulunda müraciət eləmişəm, mənə imtina verib 2012-nin iyulunda ona çıxarış verib hansı katastra. Bax, heç bir imzası, peçatı olmayan da, möhrü olmayan katastra, heç bir ərazini bildirməyən katastra. Bax, buyurun. Heç bir imza yox. İmza, möhür yox. O birinci məhkəmə instansiyasında olan katastrodur. İkincidə isə imza əmələ gəlib, özü möhür yox. Həmin imza ilə bu evə əsl imzanı tutuşduranda da heç bir uyğunluğu olmur. Bundan söhbət gedir də? Bəli. Bu? O sonradan qondarma düzələn, çıxarış verilib o katastro əsas. Amma burada möhür yoxdur. Nə imza var, nə möhür var, nə yeri bilinir ki, hansı ərazinin. Bu katastroda əsl islahat verən katastrodaysa. İmza da var, fesat da var. Ondan sonra ərazi də bilinir ki, hər tərəfi o göstərilir. Verilib sizə. O 2010-un fevralında. Bunun nə tarixi var? Nə qolu var, nə imzası var. Ona çıxarış verilib, ancaq fakt qolu, peçatı olan, imzası olan katastra çıxarış verilmir. Mən də bilməksin, mən neçə dəfə müraciət eləmişəm, neçə məhkəmələrdən keçmişik. Heç biri bilmirəm, onların arxasında kimlər durur, nə dayanır, mən onu bilmirəm. Ancaq heç biri nəyə əsaslandırıb, nəyə görə bilmirəm onların xeyrinə. Bir alı məhkəmə apellyasiya təzdən qaytarıb ki, işə təzdən baxılması üçün. Apellyasiya da yenə götürüb, onların xeyrinə deyək də belə çıxdı ki, onların xeyrinə qərar verdi. Nəyə əsaslanır, nəyə görə mən bilmirəm. Neçə dəfə prokurorluğa, baş prokurorluğa müraciət eləmişəm. O da göndərir yenə həmin rejestr xidmətinin ərazi 14 saylı ərazi. Onlar da yazır ki, bəli. Onlar da yazır ki, bəzində bu deyir, məndə indi hamısının zatları var. Bax bu 11-də müraciət elədim. Bax bu 11-də müraciət eləmişəm. 12-də ki 11-ci ildə Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsinin yanında Daşınmaz Əmlakın Dövlət Rejestri Xidmətinin Şamaxı Ərazi İdarəsi. Hı-hı. 2012-də isə, bax, həmin bir axt göstərdiyim imzansız, qolsuz katastro əsasən çıxarış verilib onlara. Mənə niyə verilmədi, onlara verildi. Deməli, sizdə həmin o əraziyə, həmin əraziyə üç nəfərin ərazisi, payı var, bəli. Üç nəfərin yerin hamısı mənimsəyib,
Fakt islahat vakti 17 sottu. Şimdi bak orada haritada da var. İslahatın tertip ettiği haritada da hemen arazi aynı bizde necedi? Bizim katastralarda. Burada necedi? O haritada da aynıydı. Ancak bunların katastrının hansı arazini gösterdiği məlum deyil. Neçə dəfə müraciət eləmişəm, Respublika prokuroruna müraciət eləmişəm, göndərib rejissor xidmətinin üstünə. Prezident aparatına müraciət eləmişəm, göndərib. Heç biri işin kökünü, əslini axtarmır ki, bu, sən hansı, necə deyilə, saxtakarlığa niyə yol verilib, hansı saxtakarlıq burada yaranıb, onu axtaran yoxdur. Göndərir onların üstünə işi tərtib eləyəndə olardı. Ondan çıxarışı verən də olardı, saxtakarlıq eləyən də olardı. Məlumdur ki, onlar da heç vaxtı öz işlərin sən təklif eləməyəcək. Bax, hal-hazırda neçə məndə zatları var, rəsmi cavabları var. Bəzisində yazır ki, üstə düşdüyünə görə imtina verilir, bəzisində yazır ki, məktəb həyətinə düşür. Yaxşı, bunun eyni yazda, ya yaz ki, məktəb həyətinə düşür, ya yaz ki, üstə düşür. Bu rəsmi çıxarışı, məhkəmə bunları niyə nəzərə almır, mən başım çıxmır. Bak, heç olmayan onların rəsmi cavabların nəzərə alsın ki, niyə sən verdiyin rəsmi cavablar üstə düşmür. Bəzisində verirsən ki, Dəmirov Xosrovun ərazisinin üstə düşdüyünə görə imtina verilir. Bəzisində yazırsan ki, sizin ərazi məktəb həyətində düşür. Nətər olur, yer sürüşür be. Ona görə də mən xahiş edirəm. İlham Əliyevdən, Respublikanın baş prokuroru Kamran Əliyevdən. Onsa bir neçə dəfə müraciət eləmişəm. Ancaq onlar da göndərib həmin rejissor xidmətinin üstünə, onlar da mənə bu cavabları verir ki, üstə düşdüyünə görə imtina verilir, məktəb həyətinə düşdüyünə görə imtina verilir. Mən xahiş edirəm, o sovet vaxtı bir dənə imzaya görə tutub həmin saxta imzanı çəkəni həbsə atırdılar. Ancaq indi bu boyda saxtakarlıq eləyir, bu boyda insanların hüquqları tapdanır. Deməli, kimin pulu var, kimin adamı varsa, o qabağa gedməlidir. Həmin işin arxasında da bələdiyyə durur. Bəy, siz iddia edirsiniz ki, bax bu sizin əmlakınızın belə deyək, ələ keçirilməsində Məli, Sabir qəsəbəsinin bələdiyyəsi rolu var. Yəni, onun da bu işdə xəbər var. Bəli. Niyə bu iddia ümumiyyətlə nədən qaynaqlanır? Niyə elə düşünürsünüz ki, bu məsələ təbii ki, bələdiyyə bu məsələdə bir rolu var? Hanım, mən deyim də, bayaq göstərdim. 2011-ci ildə mən müraciət eləyəndən sonra bizim işimiz hətta getdi, icra hakimiyyətinə zəng getdi, çıxdı. Orada icra hakimiyyəti göstərir, şöyür ki, gedin bu işləri həll edin. Oradan çıxandan sonra bələdiyyə özü mənə, şəxsən özü dedi ki, mən evimi də satmışsın olsa, o ərazini sənə verməyəcəm. Dedim, indi baxarıq. Sizin kim? Bələdiyyə, ümumiyyətlə, qəsəbənin bələdiyyə sədri kimdir? Adı, soyadı? Qəsəbənin bələdiyyə sədri Dəmirov Eyşan Sədiyaroğlu. Həmin bu torpağın yəsi də bələdiyyənin əmsi oğludur. Əvvəl məni ilə götürüşən əmsi oğlu, məni ilə yer mübahisəsi eləyən əmsi oğlu Rasiyyada olurdu. Tez-tez gəlib gedirdi. Sonra ondan bir neçə il sonra da yadımda deyil, bir il sonra, iki il sonra o əmsi oğlu rəhmətə getdi. Bu səfər keçdi o birisi kiçik əmsi oğlu. İndi də mübahisəmiz o ilə də əsas da işin dalında durur bizim bələdiyyəmiz. Amma mənim İşimin qaynaqlanmağı özümə dediyi sözlərləndir. Rəsmi əlimdə heç nə yoxdur ki, o. Ancaq özünün mənə dediyi cavabıdır ki, mən evimi də satmışsın olsa, o torpağı sənə verməyəcəm. Dedim, baxar, qanun varsa, dövlətin qanunları işləyirsə, alacam. İşləmirsə, yox. Ancaq görünür ki, elə düz deyilmiş. Dövlətin qanunları kimin adamı varsa, kimin pulu varsa, onun tərəfədir. Çünki mən 3 ildir, 4-cü ilə keçir. Mən bu işlərin dalındayam, bir neçə məhkəmə keçmişik. Görünür ki, bu işin arxasında duran var ki,
Faktı size gösterdiğim senetleri hiçbirin kayıtta almırlar. Hiçbirin ne derdiyim? İşe tişmirler de bakmırlar. O olsun. Böyle sahte verilen, katastro esasında verilen çıkarışı esas götürürler ki bazanı esas götürürler. Bazı yaranıp 2016'da katastro verilip bize 2011'de. Ben başa düşmürem indi. Hansı hara müracaat edirsen deyir bazı esasında. Bazı katastro esasında yaranıp yoksa katastro bazanın esasında yaranıp onu ben bilmirəm. Ancak bir onu bilirəm ki 2010'da katastro verilip 16'da bazı yaranıp. Hara müracaat edirsen deyir bazanın esasında. Bazanı yaradan kimdir? Onu ben bilmirəm. Ben yine xahiş edirəm. Üzümü tuturam bizim prezidentimize, bizim baş prokurorumuza. Sovet devletin beğenmirdik. Ki belədir, elədir. Ancak orada cüzi bir saxtakarlıqdan ötürü her hansı rəhbər işçini, her hansı adı bir vətəndaşı cüzi bir saxtakarlıqdan ötürü cinayet məsuluna cəlb edirlər. Ancak burada bax, bu boyda faktları mən göstərirəm. Nə cinayeti daşıyan var, nə cinayete cəlb olunan var, nə barod. Kimdirsə bu işin arxasında mən bilmirəm. Nə barod məhkəmə həmin saxta deyib katastro əsasında verilən çıxarışı üstün tutur ki, ona çıxarış verilib. Çıxarış nəyin əsasında verilib, hansı əsaslarla verilib, hansı katastro əsasında verilib, onu müəyyən edən yoxdur, axtaran yoxdur. Mən yenə də üzümü tuturam baş prokurora. Kamran Əliyevə. Bu işlə dərindən məşğul olsun. Elə məşğul olsa çox işlər üzə çıxar. Mənim pay torpağım var idi. Hələ indi o burada yoxdur. O onu tapsam onu da göstərirəm sizə. Pay torpağım var idi. Onu dəyişmək istəyirdim. Hələ mən dəyişmək istədiyim vaxt qaldı da sonra dəyişmək başıma belə bir oyun gətirdilər ki, mənim yanımda olan adamlarla bir neçə adam, hardasa bir 15-20 adamın adına bir dənə çıxarış, o çıxarışa gedib etibarnaməyə gedib çıxarış alıblar. Hansı ki o etibarnamənin heç həmin adamların heç birinin o etibarnamədə imzası yox. O etibarnamənin kopyası da var məndə. Bir gün getdim ki mənim reyestr xidmətinə çıxarışımı ver pay torpağına dedi sən pay torpağının çıxarışı verilib. Necə verilib? Dedilər bu etibarnamə əsasında. Qardaş, bu etibarnaməni siz yoxladınız ki, kim tərəfindən verilib, hansı baza əsasında verilib? Dedilər biz etibarnamə ilə çıxarış veririk. Yaxşı, bu 15-16 adamın imzası olmadan etibarnamə ilə sən çıxarış verirsən, mən 11-ci ildə müraciət eləmişəm. Mənə niyə çıxarış vermədin onda? 12-ci ildə həmin adama çıxarış verdin. Saxta katastro əsasında. Mən yenə xahiş edirəm baş prokurordan, Kamran Əliyevdən. Bizim bu reyestr xidmətində çox belə oyunlar durur. Bir, iki fakt mən əlimdədir. Xahiş edirəm. Çağırsın mən iştirakimlə. Özü, nə bilim, komissiya yaratsın. Araşdırma aparsın. Bir mən yox, eləncəyinə çox dolaşıqlar var. Niyə görə bəs bu boyda saxtakarlıqları müraciət edirsən, üzə çıxarmırlar? Mən onu bilmək istəyirəm. Xahiş edirəm yenə. Xəritəni də göstərək. Bax, bu xəritədə də həmin yerlər necə lazımdır göstərir. Bu xəritə İslahatın xəritəsidir. Bəli, İslahat Komissiyasının xəritəsidir. Bax, həmin yerdə göstərir, bax, bir dəqiqə. Görürsünüz burada necədirsə, bu katastrofda necədirsə. Həmin formanı birbaşa xəritədə də göstərir. Bax, həmin ərazini də göstərir, həmin qonşuları da göstərir xəritədə. Bax, ancaq bunların katastrofuna bax. Bax. Gör, bura uyğun gəlir. Adi bir kağız parçasıdır. Buna da Şamaxı rayon daşınmaz əmlakı çıxarış verib. Bu da bunun möhürsüz imzası sənətidir. Bu inzibati məhkəməsindən götürmüşəm və bunu da Şamaxı məhkəməsindən götürmüşəm. Şamaxı məhkəməsinə gələndə isə bu
burada imza atılmışdı. Oxşadı buna, bu imzaya atıblar. Yəni bu imza başqa, o imza başqa. Onu diqqətinə baxanda bilinir ki, başqa imzadır. Şamaxı məhkəməsinə gələndə orada imza çıxır. Bu da həmin üçüncü adamın yeridir. Və eyni katastrlardır, eyni katastrlardır. Ancaq bunların eyni dizgidə çəkilən katastrlardır. Ancaq bunların katastri tamamilə başqa bir katastrdir. Yəni həmin yerə heç bir uyğunluğu yoxdur. Yəni bu qədər baxa bilərsiniz hər bir şeydə göz qabağındadır. Hər bir sənətdən də sübut edirəm.